Gedəbəy rayonunun Kərimli kəndi qazsızlıqdan əziyyət çəkir. Sakinlər deyir ki, qaz xətti kənddən keçsə də evlərə qaz çəkilmir. Əhali isinmək və yemək bişirmək üçün odundan istifadə edir. Odun xərcləri isə illik 600 min manat arasında dəyişir. Kənd sakinləri deyir ki, qazın evlərə çəkilməsi üçün onlardan 1500 manat pul tələb edirlər. İndi bizim qazımız çəkilmir, gedir 8 ildir. Kəmran Bayğırov durmamızı tökmüşdür böyük xəyamada. Oradan Gediyarov hakimiyyətdən gələndə Rüstəm Əliyev atardı. Ondan sonra köhnə qıstağa çəkər bizim kəndimizə gələn dur boyu köhnə qıstağa çəkdilər. Onların dayları İzrada var, Bakıda var. Bizim də dayımız yoxdur. Yani hamısı kasıb ailələrdir. Bizim nədir günahımız? Kimin dayısı var, onu kəndinə qaz çəkilir, yalan məlumat verirlər ki, Kərim Nəhboğan qazdaşıb. Baş söhbətdir. Körpək uşaqlarımız var, qocalar var. Buna görə odun qıtdı, odun yoxdur. Bizim bu günümüzü nəzərə alıb, bizə bir sərəncam qıtsın. Əslində, Kərimli kəndinin tək problemi qaz deyil. Kəndin nə suyu, nə də yolu var. Kənddə işıq yox, qaz yox və bizə qaz lazımdır. Bizə qaz lazımdır. Belə bilir ki, mənim qazım çəkilsin. Körpüyü də uşağım var. Məktəbə gedən uşağa bəkar. Kim var? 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 Kim Ümid edirik ki, ən qısa zamanda Kənd Bələdiyyəsi və Gədəbəy İcra Hakimiyyəti məsələyə bir əncam çəkər.